Sabahınız xeyir olsun əziz tamaşaçılarım, sevimli tamaşaçılarım, daimi tamaşaçılarım. Ekran qarşısına xoş gəlmisiniz, sabahlarınız xeyirli olsun, uğurlu olsun. Əminəm ki, elə də olacaq, çünki əlbəttə bu səhəri bizimlə qarşılayırsınız. 2 saat ərzində bizimlə bərabər olacaqsınız. Çox maraqlı açıqlamalarımız olacaq, çox maraqlı qonaqlarımız olacaq. Və mən bugün çox sevdiyim bir... Qonaqlarım çoxdur, amma bir qonağı daha çox vurğulamaq istəyirəm ki, doğrudan yolunu səbirsizliklə gözləyirdik. Bundan öncə də verilişlərim var idi, heç cür onu bizim verilişimizə dəvət eləyə bilmirdik, amma bugün gəldi, çox sağ olsun. Və mən istəyərdim ki, sizinlə bərabər anonsları izləyək, anonslardan sonra isə qonaqlarınızın kim olduğunu biləcəksiniz. Bu şəhərin yaraşıqlı, istedadlı, həmişə güləriz doğulanlarından biri bugün bizim qonağımızdır. Əməkdar artist Rafael İskəndərov. Onu daha yaxından tanıyacaq. Əslində onun peşəsi aktyorluqdur. Elə uzun illərdə aktyor kimi maraqlı yaradıcılıq olub. Hazırda isə daha rəsmi bir sahədə çalışır. Elə biz də onunla həm rəsmi, həm də biraz yaradıcı yöndə söhbət edəcəyik. Peşəsi aktyor, Dəmir Yol İdarəsinin mətbuat xidmətinin rəhbəri Nadir Əzməmmədov qonağımız olacaq. Qısa vaxt ərzində hit mahnıları imza atan və olduqca sevilən reper Qurd. Onun əsl adı nədir? Qurdun dinləyiciləri əsasən hansı yaş kütləsidir? Qısa müddətdə məşhurlaşmaq Qurdu dəyişdirdimi? Birazdan. Əziz tamaşaçılarımız, artıq anonslarımızı izlədiniz və bilirsiniz ki, qonaqlarımız kimlərdir? Doğrudan da maraqlı qonaqlardır, maraqlı söhbətlər olacaq və əlbəttə ki, onların uğur hekayəsi var. Biz bunları danışacağıq, suallarımız çox olacaq. Amma niyəsə mənə elə gəlir ki, ən yaraşıqlı xanımlar elə öz xanımlarımızdır. Həmçinin ən yaraşıqlı bəylər də məhz bizim bəylərimizdir. Hələ bizim şəhərin oğlanlarına da heç çatan olmaz. Bu şəhərin yaraşıqlı, istedadlı, həmişə güləriz oğlanlarından biri bugün bizim studiyamızın qonağı olacaq. Doğrudan da mən qonağımızı dəvət eləməmişdən öncə demək istəyirəm ki, neçə illərdir artıq bizə doğrudan da gözəl əhval ruhiyə bəxş eləyən iki nəfərdilər. Amma bugün onların birini dəvət eləmişik. Çox dəyərli bir insandır, çox dəyərli bir qonağımızdır. Respublikamızın əməkdar artisti Rafael İskəndərov. Buyursun, Rafael bəy. Salam, çox sağ olun, teşekkür ederim. Bunu belə götürürüm ki, bilməsinlərdir. Bəli, çox sağ olun. Rafael bəy, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Yeri gəlmişkən, Rafael bəy, mən belə anladım ki, bu biznesə başlamışsınız artıq. Yox, sadəcə olun, nə bilim. Yəni, distribütörlüğünü götürmüşsünüz. Özümün xoşuna da gələn bir şirniyyatdır. Yəni də ki, adımla əlaqədar olduğuna görə hər yer gedəndə ondan başlayıram. Mən belə başlaşdım ki, Rafael bəy bunu gətirib ki, biz həm bunu açaq və Rafael bəy xahiş elədi ki, mən kaprizlərim çoxdur. Bəli, mən kaprizlərim çoxdur, xayiş edirəm, mən gələndə şokolad olsun stolun üzərində, masanın üzərində, çay hazır olsun. Ona görə mən Rafael bəydən danışmamışdan öncə istəyərdim ki, Rafael bəy, çay süzü... Suyu mən deməmişdim, suyu ilə şokolad sonra fəsadları pis ola bilər. Yox, çay burada var, amma siz hələlik tamaşaçılarımızın salamlaşın, mən də çay gətirim. Hansı kameraya baxın? Hansı baxın? O, diksindim, operatordan biri özümü oxş edir, hələ qorxu. Biləsiniz ki, mənim sasım çox olanda, məhz oxşadırlar, indi biraz amma... Hər vaxtınız xeyr olsun, hörmətli tamaşaçılar, xoş gördük sizləri. Sizinlə hər bir görüş bizim üçün bir bayramdır. Allah xalqımızı var eləsin, Allah xalqımızın sevgisini bizə çox görməsin. Buyurun, Rafael. Armud stəkanımız yoxdur. Armud stəkanı istəyirdiniz. Xayiş edirəm, oradan armud stəkan təşkil eləyə bir dənə zəhmət olmasa. Arzu xanım bilir axı. Arzu xanım, xayiş edirəm, bir dənə də... Bilir ki, mən... Armudu stakanda çay içirəm ancaq, amma neyini? Hə, yəni içməyəcək sizin çayınızı? Yox, içərəm, neyiniz? Sadəcə olun, bilsin necədə, həm o milliliyə doğma olan bir şeydir. Bir də ki, burada valla bilinmir, bəlkə mənə belə qaynamış su vermişsiniz mənə. Qapqaradır, heç nə. Yox, Rafael bəyəm, nə radım? Mənim həyatım kimi qapqaradır bu çaşqa, bilinmir nə var. Yox, maşallah, sizin həyatınız yaxşıdır, rəngarəkdir, niyə qarəkdir? Şükür Allahın böyülüyünə, insan özünü həyatda tapanda çox gözəl olur. Ümumiyyətlə, qaldı ki, bizə, coşqundan mənə, sevimli işinlə məşğul olanda lap diksinirəm. Ya, rabir orada mənim şəkillərimi görsən. Bu arxı bir ardan tapmışsınız. Neçənci ilin şəkillərdir? 2015 yaq, ay, yox, yox. Yox, bundan qabaqın... Bu 2 ilin şəkilini səhv eləmək. Bu 2 il deyil, axı, bu Azər Axşam uşaqdır orada, Vüqar Əbdülov. Bəli, arxivimizdə şəkillər tapmışıq. Rafael bəy, biz hər zaman alışmışıq ki, sizi Coşqun bəylə bərabər görək. Amma biz bugün sizi ayırdıq və mənim üçün çox maraqlı oldu da siz Rafael bəy haqqında bugün nələr danışacaqsınız, bir gündə Coşqun bəyin haqqında nə danışacaqsınız, bir gündə Coşqun bəyi inşallah dəvət eləyəcək. İnşallah. İlk
İlk önce bak, bugün her zaman qeydirəm ki, verilişimizdə uğur kazanmış insanlar dəvət edirik ve onların uğur hikayesi doğrudan da çok maraqlı olur. Məncə çok maraqlıdır. Rafael Bey, bak bu sənətə gəlişiniz. Onda gerek veriliş... Yaxın keçmişe qayda. Yaxın, ne kadar qaydıram, elə yaxına qaydanmıram da. O ben bir söz size deyiriz, bugün size ayırmışıq. Bir veriliş həzmində olar da, ayırma birbirimizi. Ama bir de görürsən ki, gecə saat 11'dir də, məsələn, 12'dir, evə gedirsən, yol üstü düşürsən hansısa bir mağazadan nəsə almağa. Satıcı bir sual verir, adam şoka düşür. Kardeş, ben coşkunlarla. Yani eve gedirəm, ne kadar eve gedirəm. Biz ayrı-ayrı evlerde yaşayırıq biz. Ayrı-ayrı evlerde yaşayırıq. Sənətə bir dəfə intervyuların birində biraz yekə də olsa sözü dedim. Düzdür, mən məzələnmək üçün dedim bu sözü, ama dedilər necə oldu ki bu sənəti seçdiniz? Dedim, mən bu sənəti seçməmişəm. Bu sənət bizi seçib. Ama əslində, yəqin ki, mən belə başa düşürüm ki, Allah Taala'nın verdiği yoldur. Çünkü institutda oxuyarkən də, hətta institutda daxil qəbul olmamışdan qabaq da mən iki dəfə istəmişəm ki, bu yolu dəyişim. Mən istəmişəm, şəxsən istəmişəm. Birincisi, mən institutda heç qəbul olmamışdan öncə idi. İkincisi, institutda artıq üçüncü kursda səhv eləmirəmsə, oxuyanda istədim uzaqlaşım. Amma nə qədər elədimsə, bir növ deyirlər, sən saydığını say, gör fələk nə sayır. Fələk də deyəndə ki, yəni burada Allah Taala'nın hökmüdür, qismətidir. İnsana əvvəlcədən kitabımız yazılıb, hamısı da oxunacaq yazıldığı kimi. Sonra nə uzun gəlir də o proses. Kimin tələbəsi olmuşuz? Biz, bizim çox böyük, bir dəfə sevimli bəstəkarımız Xəyyam Mirzəzadiyə bizim Gənclər Teatrında işləyəndə bu sözü dedilər, yanımda dedilər ki, böyük sənətkarsan, dedi, böyük qarpız olar, sənətkar dahi olur. Dahi müəllimlərimiz olub, mən deyərdim. Şəfqə xanım Məmmədova, Şahmar Ələkbərov, Şükvə Yusupova, Fuad Poladov, Rüşad Baxşıyeva, bir çox belə, yəni indi kimin adlarını çəkmirəmsə bağışlasınlar, bir çox, mən deyərdim, dahi müəllimlərimiz olub. Amma bunlar inciməzdər məndən, əgər mən desəm ki, təbii ki, teoriya ayrı şeydir, amma praktika bu işlərin tamamlanması üçün praktika lazımdır və mən özüm üçün ən dahi, ən böyük müəllim sayıram rəhmətli Hüseyin Atakişiyev. Çünki teatrda bunların hamısını, yəni çox şey öyrətdi bizə. Gənclər Teatrının aktyorları heç kəs dana bilməz, ixtiyarı da yoxdur. Çünki Hüseyin Atakişiyev məktəbi böyük bir məktəb idi. Dahi bir məktəb idi. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Gözə sənətkarımıza yani, doğrudan da. Hüseyin ağa müəllim çox erkən getdi, amma bəli, öz dəsti xətti olan, öz bilirsiz, teatrı olan bir... Həmişə olur da, məsələn, teatrda işləyəndə müəyyən çəpələrimiz olurdu, müəyyən səhvlərimiz olurdu. Hisslənəndə nəsə deyərdi ki, kim istəyir, qapı açıqdır, çıxın gedin. Əvəz olunmayan bir kəs yoxdur. Amma öz ölümü ilə sübut elədi ki, elə insanlar var, əvəz olunmayan insanlar. Ondan sonra bir çox teatrlardan təkliflər gəldi işləməyə. Hətta bilirsiniz ki, artıq Gənclər Teatrı yoxdur. Yoxdur, bəli. Özünün də ürəyinə damışdı ki, yəni siz gedirsiniz, gedin işləməyə. Axı o dostluq, Drujba Kino Teatrını bizim teatra bina vermişəm. Demişdi ki, siz gedirsiniz, gedin, özünüz bilərsiniz, mən oraya gedməyəcəm. Elə də oldu. Ağa müəllim rəhmətə gedəndən sonra siz ayrıldınız teatrdan. Yox, mən teatrdan artıq... Daha öncə. 2001-ci illərdə haradasa ayrıldım, amma oynadığım tamaşalarda qaldım. Gəlib oynuyurdunuz. Müqavilə ilə oynadım və hətta sonra başqa bir tamaşalarda da yenə müqavilə ilə oynuyordum. Yəni mən indi bu oyunumu alıram ki, müəyyən dərəcədə çılğınlıq elədim, çıxdım, getdim o teatrdan. Amma çox mehribançılıqla ayrıldıq, çox halallıqla ayrıldıq xərbi şey qaydasında və sonra mən onu itirə bilməzdim. Yəni,
o məktəbi Hüseyin Ağatəkişiyev məktəbindən itirə bilməz. Düzgün çıxmazdı. Rafael Bey, belki de uzaqlaşmaq istemez. Sadece olarak orada teatrda məşqlər var. Yani ki, çox vaxtını teatrda keçirməlisən, istər istemez. Düz gəlmirdi biraz. Bəli. Yani televiziyanın programı ilə teatrın programı düz gəlmirdi. Doğrudan düz gəlmirdi. Televiziyanın bir 20 dəqiqəlik veriliş üçün belki 2 gün, 3 gün, 1 həftə çəkiliş edirsin. Bunun montajı var, bunun ələ xüsusda bizim veriliş janrında verilişlərin. Ama teatr belədir ki, səhər saat 11-də gəlirsən teatra falan qədər məşq, biraz vaxt keçir, özünüz de bilirsiniz, akşam tamaşaya hazırlaşmaq falan beş mekan, yani o yüzden düz gəlmir. Rafael Bey, məsələn, zaman keçəndən sonra bax, artık çox şeyler elde eləmişsiniz, maşallah. Ama fikirləşirsiniz mi ki, bax, əslində çatdırmaq olardı? İndi artıq olar. İndi artıq olar, yani böyük danışmaq olmasın, indi artıq rejissorlar, belə deyək də, səni kim harasa dəvət eləsə, sən bir növ nazından oynayır. Yəni, deyirsən ki, mən məşğulam, amma mən onda Hüseyin Ağatəkişiyevə necə vaxt qoya bilərdim, vaxt təyin eləyə bilərdim ki, yox, mənim büyüğüm vaxtım var. Onu deyim ki, orada da o oldu. Yəni, sonradan o olmasın, bu olsun tamaşası səhnələşdirildi Hüseyin Ağa müəllim tərəfindən. Artıq o, onda bizdən soruşurdu. Çəkilişi saçandı, hə. Amma o dövrdə, yeni başlayan dövrdə, tanınmağa başlayan dövrdə mən Hüseyin Ağa müəllimə deyə bilməzdim. Axı, yox, bilirsiniz, mənim onu eləyə bilsəydim də eləməzdim. Çünki hörməsliyi olardı. Bəli, Rafael Bey, belə bir sual da vermək istəyirəm. Bəzi müəllimlərimiz, ustadlarımız deyək də, başa düşürlər ki, əslində onu çörəklə qazanmaq lazımdır. Çünki bu suala mən çayımı dəyişdirə-dəyişdirə. Onlar... yəni, mən belə başa düşdüm ki, mən yaxşı qonaqpərvər deyiləm. Yox, yox, əstəğfurullah. Siz ən bahalı qavqacığınızı vermişsiniz. Aha, amma siz bunu istəmədiniz. Hə, mən... Bismillah, israfçılıq eləməyək. Ay, yox, burada tökə bilərdiniz, isti-isti çay. Yox, qadan qalım, elə bu da yaxşıdır, içilməli. Məhsində. Belə, belə anladım ki... Lazımdır sizin də çay bizdə. Yox, narahat olmayın, mən içərəm bunda. Sizin sözünüzə qüvvət, müəllimlər başa düşməlidir, razıyam. Amma... Bəli. Elə gəlir ki, mənlə razılaşarsınız ki, müəllimlər də qısqanc olur. Qısqanc olur. Öz aktivini itirmək istəmirlər. Yəni, xoşa gələn bir, belə deyim də, tamaşaya da gedib çəkilsin. Mən şəxsən öz praktikamdan deyirdim. Deyirdi ki, yəni təbəssümündən görürdün ki, razıdır. Və o da ona xoş gəlirdi ki, Gənclər Teatrının aktorudur falan tamaşada oynayan. Amma reaksiyasını başqa cürə verir. Deyirdi ki, əlləri belində olurdu, sən verməyən. O nə dərə gəlib çəkilmişsin. Yəni bunu deyirdi o. Yəni, çox gözəl insan idi. Çox gözəl insan idi. Çox gözəl rejissor. Təsəvvür edin ki, yeriməyi uşağa necə öyrədərlər. Bu sənətdə, yəni, yeriməyi əyağa qaldırmağa institut müəllimi, amma əlvi vurma yandırar, bunu eləmə, ay uşaq, bunu eləmə, o işlər Hüseyin Ağa müəllim tərəfindən olur. Bəli, doğrudan da Azərbaycanda teatr aləmində bir neçə məktəb varsa, biri Hüseyin Ağa müəllim məktəbidir doğrudan da. Və aktyorlar da hər zaman fərqlənirlər. Allah rəhmət eləsin, ruhu şad olsun. Amin. Bugün yad elədik. Əlbəttə ki, heç bir zaman müəllimləri unutmaq olmaz. Çünki mən də hər zaman deyirəm ki, müəllim rəhmətə getsə də Vaqif İbrahimov olur. Amma hər zaman onun çörəyini yeyirəm. Bəli. Onun öyrətdikləridir. Bugün özüm sözümü, fikrimi izah eləyə bilirəmsə, yenə də ona borcluyam. Rafael Bey, bax uzaqlaşdınız. Başladınız verilişlər hazırlamağa. Və çox maraqlıdır. Bax, Coşqun bəylə olan tandeminiz, yəni ki, bərabərliyiniz. Maşallah, artıq neçə ildir. Çox vaxt görür ki, birləşirlər, nəsə iş görmək istəyirlər. Amma zaman keçəndən sonra nəsə olur, dağılır. Bax, gənclərdə də var hal-hazırda bir neçəsi var ki, başlamışlar bir yerdə. Tək səbir gəlir, aralaşılır. Bəli. Başa çıxdınız da. Belə deyək də, biz 90-cı ildən əvvəla bir yerdəyik. Yəni, ilk növbədə dost kimi bir-birimizə başa düşürük. Bizim prodüser, bizim senarist, bizim konsekansov seçmiş, yaxın dostumuz Müşü Qabasov deyir ki, mən yəni, bir çox cütlüklər görmüşəm, amma Coşqunla Rafael kimi bir-birini başa düşən cütlüyü görməmişəm. Təsəvvür edin ki, bunu, məsələn, illərlə o dostluq falan, o bir yana qalsın, həyatda bir-birimizi başa düşməyək. Səhnədə hal-hazırda iki nəfər qalırıq üz-üzə.
Və bu anda istəyir səhvimi, istəyir improvizasiyamı, istəyir mənə dəstək olmaq. Bu ancaq tərəf müqabili. Orada bir nəfər, ikimiz bir-birimizi başa düşürük. Yəni, bu təndə cütlük, maşallah, artıq bir də ki, bütün bunların hamısının qorunub saxlanmağı üçün ilk növbədə hər bir cəhətdən halallıq lazımdır. Çox önəmlidir. Bəli. Çox önəmli bir şeydir. İstəyir bunu mənəvi başa düşün, istəyir fiziki. Yəni, kim necə başa düşün, halallıq hər bir işdə olmalıdır. Və salam. Davam edəcəyik, bunlara qayıdacaq. Amma hal-hazırda mən istəyərdim ki, Rafael Bey, monitora baxaq. Yəni, ilk rollarınızdan olan görüntülərimiz var. Buyurun. Oo. ...95. 4. Kim? Kim? Bizim kim? Sus! Dur! Kapıyı ver! Şəmi, neynəsən? Ay Şəmi! Sümürlə! Şəmi! Kaçtım eyvallah, kaçtım! Şəmi! Allah rahmet eylesin. Şəmi! Mama! Güzel tanışaydınız. Bu kız kimdi mama? Dayandı, ay baba, sen sus şuna bak, ay baba! Alo, abi ne halsin ya? Niye koymuşsun yatağı? Gelmişsiniz mi bu evin kişi var? Bu evin bir sahibi? Asti bir şkolası ya. Dres, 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 mayor! Sana? Oğul, sen yok da sana. Biraz bir şey tabletin de, dres, mayor! Üçümüzde de eynidir. Yanım yok ya, baba. Cihangir'de, Afak'ta bir de mende. Ne eynidir? Üçümüzde de buradan şey... Yok ha şey, parik, buradan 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 saç yapıyor. Ama yok, bu ay hele vuruşum. Aklı orada bizim batalyonumuz var. Ben batalyonu deyinler bize. Dünen İvan Petrovic'i Cevdan Kasım patlattım. İvan Petrovic şunda. Başa güldü de. Başa. İvan Petrovic yaralandı. Ama Cevdan Kasım temiz sanıldı. Beni esir götürdü. Yani çok güzel bir tamaşaydı. İller keçse de seve seve baktığımız tamaşa. Valla başa bela. Vay. Belki hem yegane tamaşalardan biridir ki. İlk növbədə onu da deyim ki... Böyük sənətkarımız çəkib onu. Hər gör kimlərin ətrafındayım orada. Mən ilk şimdi özlə... Bilirsiniz necə? Böyük bir imtihan idi də. Yəni, teatrda artıq işləyirdim. Amma birdən-birə gedib... Muxtar müəllim də çəkilib orada. Düzdür, biz oyunu üzbə-öz gəlməsəydi. Amma çəkiliş zamanı görüşmüşük. Doğrudan Afak hanımdır, Səidə hanımdır, hamısı bunlara baxırdım birdən-birə elə bir iş, nə bilim. Öbür məsuliyyətli bir iş. Qorxu var idi canımda, qorxu vardı, amma yeganə rollarımdandır ki, mən deyərdim ki, illər keçdikcə də sonra baxanda demirəm ki, gərək orada yox, gərək orada bunu belə eləyəydim, gəl belə eləyəydim. Yeganə... Nə yaxşı? Bilmirəm, yeganə rollarımdandır. Tənqidi yanaşırsınız. O vaxtdan bura nə qədər olanda. Ümumiyyətlə, mən həmişə deyirək ki, sən həmişə narazısan, filan beş məkan. Deyirəm ki, bəli, 80% razıyam işdən. 100% təmiz bu uçuruma aparar əvvəla. İkincisi ki, müəyyən şeylər var ki, tamaşası onu görmür axı. Əzizim, doğmam da olsa. Hiss eləmirlər. Hiss eləmirlər. Yəni, biz onu aktor bilir, rejissor bilir, kim bilir, senarist bilir. Yox, əşi, gənə deyirsən, narazılıq eləyirsən. Əla idi hər şey, deyirəm, hə, əla idi. Amma mənim üçün tam 100%. O uçurum olar. Demək, onda bir neçə rolünüz var ki, özünüzdən razısız orada. Yoxsa dediniz ki... Yox, yox. Razı, tam razı yox da. Yəni 95% deyək. Burada fikirləşirəm ki, onu nəyə görə deyirəm, kim mən deyirəm. Burada inanın ki, deməli, Şərif, məllim, rejissor, senarini verdi, gəldim. Dedi ki, əvvəla orada Teymur, ikinci xəstə mənim arxamıza gələn, o da rejissor köməkçisi Teymur. Deməli, mənim kandidaturamı Teymur vermişdi o ki, bəs belə bir aktor. Onu da tanımırdım, teatrda işləyirdi mənə. Gəldim senarini, dedim ki, mən bunu belə görürüm. Biri eyni mən fikirləşdiyim görürüm. Orada hətta bir-iki an var idi, yəni mən orada divanın arxasına tullanmalı idim, idman hərəkətləri falan. Amma sonra ikimizin də işinə müdaxilə olundu. Şərif müəllimin də mənim də. Cangir müəllim də oradan məsləhətini verdi, Afak xanım da məsləhət, Səidə xanım da falan məsləhət. Ona görə o təzə başlayan bir aktor üçün,
o kadar dolgun, məsləhətli bir rol oldu ki, ona göre deyirəm ki, mən elə o rol odur ki, deyirəm ki, elə bunu necə oynalıbsa elə də qalmaq yaxşıdır. Ayağının altında kiçik bir kötük belə sənə əylənmək üçün məkan ola bilər. Dünya sənin ətrafında fırlanır. Rəqs etmək bütün yaşlarda əyləncədir. Buna inandıqca həyatda yürüşün əyləncə olacaq. Eramızdan əvvəlki yaşam tərzi. O iblislər dünyamızı məhv eləyəcək. Oğlumun qeydinə qalaram, onu öz oğlum bilərəm. Müharibələr. Artıq onlara kömək eləyə bilmərik. Elə bilirsən ki, onlara qalib gələ biləcəksən? Əminəm ki, belə də olacaq. Sağ qalmaq uğrunda döyüşlər. Onu dağlarda tapmışıq. Niyə bu adam barədə soruşursan? Bu adam mənim atam idi. Eramızdan 10 min əvvəl fantastik filmi. Noyabrın 29-u, saat 22:00-da. Sevgi sənin yaşamaq ümidindir. Ümid isə heç vaxt ölür. Məni İncəsənət İnstitutuna, bizim İncəsənət İnstitutuna dəvət elədilər dərs deməyə. Haradasa bu olub bir 3 il, 4 il bundan qabaq müəllim kimi. Əslində, bəhanə ilə getdim ora ki, yox, bilirsiniz, yəni gəlmirəm də biraz saymamazlıq olmasın. Getdim, dedim ki, mənim qastrollarım var, mən burada gəlib dərs keçmək. Əslində, o böyük bir qorxu vardı içimdə. Əslində, böyük bir qorxu vardı içimdə. Nəyə görə? Yəni, bir neçə nəfərə dedim ki, imtina edin. Dedilər, nəyə görə? Dedim, belə qorxuya. Mən dedim ki, mənim fikrimi təvəllüskarlıq saydılar. Mən dedim ki, mənim özüm elə tələbəyəm. Vallah deyirəm, aktor baxma, lap neçə yaşında olur olsun, ölənə qədər gündə bir təzə bir şeylə rastlaşıb, sən öz praktikva nəsə əlavə eləyə bilərsin. Mən özüm tələbəyəm, öyrənirəm. Çünki mən rejissor fəaliyyətindən mən doymadım. Yəni, məsələn, Hüseyin Ağa Atakişiyev məktəbində mən axıra qədər öyrənə bilmədim axı. Odur ki, ona görə imtina elədim, dedim, yox. Mən, amma, dedim, vaxtım yoxdur, amma içimdə başqa bir şey vardı ki, mənim özüm hələ tələbəyəm. Əslində, mən sizə bir söz deyim mi, Rafael bəy? Bu, böyük aktorların itirafıdır. Çünki hər bir adam demir ki, məsələn, mən hələ öyrənirəm. Çünki xaricdə biz aktorlara baxıram, intervyularını oxuyuram, sahibələrini oxuyuram. Onlar hələ deyir ki, biz hələ öyrənirik, biz nə bilirik ki, aktor olmağa çalışırıq. Yəni ki, bəzən görürük ki, bəzən də deyirlər ki, bizim görürük ki, ətrafımızda olur, mən aktorum, mən nə yaxşı yoxdur, mən nə peşəkarı yoxdur. Yox, yox, yox. Yəni, onun inkişafı da görmürük, sadəcə olaraq olan boş sözlərdir. Valla, bu dəqiqə teatrlarda da çox istedadlı aktorlarımız var. Hansı ki, bu, üzr istəyirəm, böyük çıxmasın, bu ulduzun yanmaq, şansını tutmaq, efirə çıxmağı, tanınmaq filan peşməyə, bu hamısı bir Allah tərəfindən verilən bir şansdır da. Bu günləri Rafael ilə Coşqundan qat-qat istedadlı aktorlar var. Hansı ki, teatrlarda işləyirlər. İndi sadəcə ola bilər ki, onlar da asansa çıxacaqlar. Parlayacaqlar bir zaman. Zamanı var, hər bir şeyin bəli, zamanı. Bəli, çünki var istedadlı aktorlar var ki, görürsən, gözəl səsi də var, rəqs də eləyir, improvizasiyaları da var. Biz dəfələrlə özümüz Coşqundan gedib baxırıq və deyirik ki, bəli, görürsən, istedadlı aktor, aktrisadır. Var, əlbəttə ki, var. Bəzən çox heyf ki, bəzən son vaxtlar Rafael bəy işidirik ki, heç teatra getmirlər, deyirlər, teatr yoxdur. Aktorlarımız yoxdur, hamısı süynüdür, yəni heç xəbərlər də yoxdur, ümumiyyətlə, heç getmirlər teatrlara. Düzgün fikir deyil də. Yəni, amma bu fikirləri yaradırlar. Düzgün fikir deyil. Soruşanda ki, getmirsənmi? Çox gözəl, gənə deyirəm, çox gözəl teatrlar, bina olaraq da teatrlar var, gözəl tamaşalar da var, gözəl aktor-aktrisalar da var, gözəl senaristlər də var, rejissorlar da var. Elədir. Çünki sadəcə biraz yabancılaşmaq lazımdır. Azərbaycandan ən azı Türkiyə getməyə lazımdır. Çünki mən bir ara getdim, 4-5 ay orada yaşadım və teatrlara getməyə başladım. Və bəzən gördüm ki, bizimkilər nə qədər teatrdır, irəlidədir, teatr irəlidədir.
Biz... Bəzi özel teatrlar ki maraqlıydı. Ama teatrlar, dövlət teatrı, klasik teatrlar. Elə 98-ci ildə yenə qayıdaq Gənclər Teatrının dövrünə. Biz getdik dövlət xətti ilə Türk xalqlarının Noruz Festivalı. Tatarstanda. Deməli, hər ölkənin, hər dövlətin özünün ayrılmış avtobusları var idi. Hansı ki, gün ərzində 3 dəfə bizi tamaşalara aparıb gətirirdilər, şəhərdə ekskursiyalar falan 5 məqam. Bir gün elə oldu ki, qəribə də olsa, Azərbaycanın bəxtinə düşən avtobus xərəb oldu. Və bizi türkilərdən bir avtobusda otelə gətirdilər. Deməli, yolda bunlarla gələrkən, bunlar avtobusun içində rəqs oldu, oynamaq oldu, oxumaq oldu. Türkilər hansı mahnını oxudularsa, biz də qoşulduq onlara. Təsəvvür edin ki, oynayırıq, deyir ki, ya okuyorlar, ya oynayırlar, ya falan şey. Dedim, bağışlayın, bəs sizin institutlarda sizə nə öyrədirlər? Yəni, deyir, sizdə aktor oxumağı da bacarır, oynamağı. Mən dedim, hələ siz qılınç təlimindən danışın, instituta keçilər. Siz səhnə danışığından, səhnə hərəkətindən, falan beş məkan. Bunların hamısını danışaq. Və sonuncu dəfə, deməli, biz bir reklam çəkilişinə gedəndə, bizə dedilər ki, 3 gün qabaqdan gəlin. Niyə? Bəs belə lazımdır. A kişi nəyə görə? Dedi, yox, gəlin. Gəldik, dedilər ki, bir gün rəqsə görə studiya götürülür. Bir gün də səs yazılışa görə mahnı. Nə rəqs? Bəs reklamda rəqs olacaq, mahnı olacaq. Yaxşı. Moldaviyadan Mixail adında bir rəqqas var idi. O dərs keçirdi. Təbii ki, rus dilində. Girdi studiya, bir gün, onlarda da böyük pul da, arendə nəyəsə götürülür. Bir günə götürülən studiyada 20 dəqiqə rəqslər öyrənildi. Sonda dedi ki, biz niyə götürmüşdü onu da bir günlük. Pul qətərədir. Hə, müşür dedi ki, mən sizə demişdim də, yəni məsləhətdaşın. Və studiyada yarım saat 45 dəqiqə ərzində mahnı yazıldı. Studiya dedi ki, nə qayıt ki, siz dedi, Azərbaycanda müğənnisiniz, yoxsa aktor? Dedilər, yox, müğənni. Gördüm rejissora, dedi ki, iki səsdə oxudular. İki səsdə oxudular da, yəni. Yəni, doğrudan fəxr edici bir şeydir ki, bizim aktor. Amma indi görürsən, onların seriallarına baxırsan, deyirlər ki, filan modeldir, 6 ay aktorluq kursu keçib və oynayır. Amma 6 ay nə aktorluqdan nə kurs keçmiyorlar, nə rəxşi, başa düşdüm, rəxsləri öyrədərlər səhnədə. Amma bu biraz ucuzlaşdırılmaya gəlir çıxır ki, 6 aya aktor sənətini öyrəndi və seriallarda çəkilir. Və seriallı həftəsində 60 min euroya çəkilir. Mən istəyərdim ki, Rafael Bey, çox maraqlı bir müsahibəmiz var. Müsahibəni izləyək, ondan sonrası davam edək. Buyurun. Biz bu müsahibəni niyə verdik, mən anlamıram. O tərəfdə Rafael oturum, hə? Oy? Mənim heç xəbərim yoxdur sənin Zümrüdün verilişində. Zümrüd xanım da bundan salamlayırıq. Sən prodüser saymırsan, 26 illik dostu böyle, çox olmasa bir zəng ilə mən, sən çox başlamışsan tək-tək verilişlərə çıxmağa, yaxşı. Xaltura, yaxşı. Danış görüm, bundan sonra necə danışacaqsın? Məsələn, Rafael sındı. İkimiz də bir-birimizi yaxşı tanıyırıq. Həm içimizi, həm körümüzü fiziki bacarımızdan tutmuş mənəvi durumumuza kimi, dözümümüzə kimi hər şey bilirik. Hansı dəqiqədə, situasiyada, saniyədə kim nəyə qadirdir. Ona görə də mənə daha rahatdır. Bu ikinci sənə ssenari yazmaq, bu ikinci sənə daha rahatdır bir-birini səhnədə hiss etmək. Yox, istedadı var. İstedadı var. Kim nə deyir, desən, apa, sən istedadlı olansın. Sən istedadlı olansın. Axıda bir zəhər buraxıb. Kişi də min şükür ki, səhnədə artistlər, həyatda yox. Min şükür. Əfsələr olsun, çox vaxt əks olur. Yəni, gördüyümüz, tanıdığımız insanlardan çox olubdur. Demirəm, hamısı çox olub ki, nə təhlil orada artistdir, burada da artistdir həyatda, ona görə də onun ləzzəti olmur, dadı olmur. Eləsə doğrusu, əksinə olur. Həyatda artistdir eləyir, özü deyir artistdir, onun səhniyə çıxanda heç kimdir, sıfır. Dedilər ki, bizdən xəbərsiz gəlmişsiniz bura. Yox, əslində, yox, Coşkunun doğrudan bəlkəm xəbəri yox idi. Amma müşük... Mütləq demək lazım. Yox, deyəm, bir dəqə. Hə, hə, müşüqə demişdim ki, bəli, çünki əslində planlarımız bilinməlidir. Mən hətta məsələn, bir günlük, iki günlük harasa da gedəndə müşüqə deyirəm. Nəyə görə deyirəm? Ən əsas vacib amillərdən biri də odur ki, müşüq biraz planları unutqandır. Bir də görürsən ki, zəng gelir ki, 20 dəqiqədən sonra filan yerdir. Ay, a kişi, efirə çıxırıq, nə 20 dəqiqə? Hazırlaşmaq lazımdır, bir əyin, baş filan. Gör, nə inirsiniz, tez. Ona görə deyirəm ki, filan vaxtı filan yerə gedəcəm, bilsin. Dedim ki, həm də bizim bir növ
iş planı ilə əlaqədar demək lazım deyil. Əlbəttə ki. Hə, çünki biz də belə qurulub. Coşqun bəy, buradan salamlarımı göndərmək istəyirəm. Çox sağ olsun. İnşallah onu bir verilişimizdə görmək çox istəyərdik. İnşallah. Allah hər birimizə can sağlığı versin. İşlərimizdə uğurlar. Bəli, Rafael bəy, davam eləmək istəyərdim. Mən düşünürəm ki, Rafael bəy çox verilişlərdə görmüşsün. Amma bizim verilişdə kimi görməmişsin. Doğrudan. Səmimi oturub söhbət edirik. Elə bilə evdə yiyelə. İşitmək lazımdır mı çayınızı? Yox, yox, yox. Yer gəlmişkən, onda hələ isti-istili su aldı qulaq asa. Möhkəm olsun, xüsusən də dekabr ayın 13-də. Hər şey yaxşı olacaq inşallah. Biz də orada olacaq. Biz də orada olacaq. Yəni bu, öz aramızda artıq bunu deyəndə bəzi məqamlarda, bir də görsən, biraz kövrəlir, biraz isti söhbəti dəyişək və s. özü bir söhbət nədən gelir? Hər əsas şey əla dolaşı, yaxşı olacaq. İnşallah, xeyirli i̇nşallah. Olsun. Allah xoşbəxt eləsin. Yəni, həmişə yanımızda, ətrafımızda olsun, sənətinə, ailəsinə dəstək olsun, bizim işimizə xərər gətirməsin. Dedim də axırda. Rafael, səni çox istəyirəm. Rafael, sənin fikrinizə tam ciddi soruşam səmimi. Mən Siltuşla bağlı hər şeyi bilirəm. Türkü məsələ, onu mən dünyaya gətirmişəm də Siltuşu obraz olaraq. Amma sən bilərsən, Siltuşun real bazar qiyməti neçə, toya neçə gelir? Hə, mən üçün də maraqlanır. Tam ciddi səmimi. Sadəcə maraqlı sənin fikrin ki, o tipli bir tamada, yəni o da baba tamadadır. Ha, Siltuşa kimsə qıraqdan bambılı kimi baxır, kimsə ağırlı kimi yox. Qonaqlar baxır da. Siltuş hər bir situasiyadan çıxmağı bacaran bir insandır da bizim Siltuşumuz. Nə bilim, oxumağı da bacarır, rəqs də bacarır, yalan da danışa bilir, düz də danışa bilir, ağlayır da, gülür də, hər şey eləyir ki, həm səhriyini göstərir, həm ağlığını. Siltuşun qiyməti, bütün toyu aparmağa Siltuş neçə gəlir? Bax, demə ya, Siltuşun qiyməti yoxdur. Yox, yox, konkret rəqəm deyil. Konkret rəqəm deyil. Rəqəm deyil, çünki artıq zənglər başlayır. Dekabr ayının 13-ü, biz ondan başlayaq. Dekabr ayının 13-ü, Allah cəmi balaları xoşbəxt eləsin. Mənim qızımın toyudur inşallah. Ay can, xoşbəxt olsun. Cəmi balalar xoşbəxt olsunlar. Ekskluzivdir yəqin ki. Hə də. Yəni bunu ümumiyyətlə, onlar deməsə elə mən də deməyəcəkdim. Amma mən soruşacaqdım axı. Qaldı ki, Siltuşun qiyməti, inanın ki, Nəsib Nurdan daha bahadır. Aha, Nəsib. Yəni, anladınız da əziz tamaşaçılarımız. Nəsib Nurdan daha bahadır. Belə. Çox maraqlıdır, doğrudan da. Üçlü burada olsaydı, çox maraqlıdır. Allah, Allah onları mənə çox görməsin. Amin. Yəni, yenə deyirəm, biz bir... düzdür, bax, belə bir şey var da. Ayrı-ayrılıqda tam başqa insanlarıq. Həyat maraqlarımız da təmiz başqadır. Məsələn, orada daha yaxşı başa düşür birbirimizi. Həyatda da demirəm, mehribancılığımız var, dostluğumuz var, şükür Allah. Amma qaldı ki, həyat maraqları necə də? Məsələn, mən tutaq ki, ovçuluqla, balıqçılıqla məşğulam. Onların qətiyyən maraqları yoxdur. Amma belə şükür Allah ki, sənətdə ən əsas, bax, biz həyatda da dost kimi bir-birimizi tapmışıq. Sənətdə də biz tərəf müqabili kimi bir-birimizi tapmışıq. Müşfiq, ilk növbədə gördünüz nə dedir, mənə daha asandı bunlar üçün yazmaq, bunlar üçün asandı bir-birinlə oynamaq. Bəyək, mən hətta demişdim də onu. Allah sizi mənə çox görməz. Amin. Çünki elə də olmalıdır, ssenari aktyora uyğun yazılmalıdır, elə deyilmi? Bəli. Çünki elə olanı daha asan da olur. Asan da olur. Yəni, belə deyil də, dondur da, boya biçilməlidir. Yəni, bir razmerə uyğun olmalıdır. Yalan söhbətdir ki, aktyor hər şeyi oynamağı bacarmalıdır. Bir amplua da var. Amma bir şey də var da, məsələn, biraz sağ əlindən sol qulağı da qaşmaq, bilərəkdən işləri qəlizləşdirmək. Məsələn, bu vaxta qədər mənə təəccüblü gəlir. Hamlet tamaşası hansı teatrda səhnələşdirilibsə, Hamletə çalışıblar ki, qeyri-adi yanaşsınlar. Başqa bir şey. Niyə Hamlet kimi insanlar bizim zəmanədə də yoxdur mu? Hamletin başına gələnlər indiki əsrdə yoxdur mu kimisə başına gəlsin və yaxud da neçə il bundan qabaqda? Sadəcə, niyə mən başım çıxmır bunu qəlizləşdirib özlərinlə pis vəziyyətə qoyurlar?
rolun öhdəsindən gələ bilmirlər. Yəni bu qədər gəlizləşdirmək lazım deyil. Lazım deyil. Rafael Bey, görüntümüz var yenidən monitorda, istəyərdim baxaq. Buyurun. Qudrət, gənə fəvqəladə iclasdır. Qudrət, çıx gör səssizlər nə deyin. Sizin üçün oxudu müğənni Cəmal Əli. Sağ ol, şəhsən. Ha, bir dənə küçələrə su səpmişəm. Sabah qaqa, sabah saat 8-də. Arvad, bir süfrə açayım gəlirəm zəhərlənməyə. Qudrət. Ha. Arvadın yenə muxamor pişirib? Yox, qada qalıb. Dinənləri İrayonuna qəşək ilan et göndəriblər. Cəhənnəm ol, nə burada köpək uşaq. Məhəllə filmindən olan görüntülərdir. Bir şey de soruşmak istedim. Rafael Bey, maşallah sizin Azerbaycan'da verdiğiniz konsertlerin sayı çoktu. Ben rekordu da siz kırmışsınız. Neçeye çatmıştı? Sefer eminimse 12 gün ya 13 gün. 12-13 gün. Ha, yorulmadan. Şey. Demek ki bir ay neçe... Siz özünüz de yani tiyatr adamısınız, bilirsiniz ki mesela 3 gün tamaşa oynanılır, premiera falan geçmeyen. Birinci gün çok çetin olur. Çok çetin olur. Hatta sahnede olup birinci 15 saniye de çok çetin olur. İnanın ki yüreği burada dönür. Gücden saklıyorsunuz. Dönür. Ama sabahsı gün artık bilende ki tamaşasının reaksiyası neye deyir. Bu, belə deyir de, ana xət davam eləyən bir tamaşada. Bizdə axı bir konsertdə 5 dənə səhnəci idi. Və bunun hərəsi 25 dəqiqədən, 30 dəqiqədən, olur 20 dəqiqə. Hər dəfə yeni bir, başqa bir obrazla çıxırsan. Və o əsmək birinci günü deyərdim ki, hər an var da, hər saat. İkinci gün tam artıq rahatlaşırsan, axşam saat 5-ə qədər dincəlirsən, gəlirsən, saat qrim falan 5-məkən 2-də. Tamaşadan sonra yorğun olursan, olur yorğunluq, amma o qədər xoş bir yorğunluqdur ki, o qədər ləzzət verir ki, o yorğunluq. Yəni, onlar ki, la, bir ayda oynayardı. Bir ayda oynayardı, inşallah. Onlar da yəqin ki... İstəyərdik ki, olsun, davam eləsin. Nə yaxşı olardı, inşallah. Olur mu ki, məsələn, 10 gün fikirləşmişsiniz, artırmışsınız 2 günü? Yəni, hə, məsələn, bayaq siz dizilə rekordları qırmaq. Sizi inandırıram ki, biz ona rekord... Yarış məqsədi ilə eləməmişik də, yəni ki, sadəcə olaraq bizim elə özümüzdə, belə deyək də, tam arxençiliyi olmur heç o fikirləşirsən ki, məsələn, biz olub ki, 3 gün planda tutmuşuq, bilet satışı yüksək olduğuna görə 5 gün olub, olub 5 gün, 7 gün, olub 7 gün, helə-elə bir də gördük ki, bay, maşallah. Amma bu dəfə 5 gün oldu. Hə, burada 5 gün oldu. 3 gündə olacaq, inşallah Naxçıvanda. Naxçıvanda olacaq, ondan qabaq, 3 gün qabaq. Buradakı konsertdən 3 gün qabaq Moskvadaydıq. Orada da konsert oldu. Yəni eyni proqramla çıxış oldu. Eyni proqram. Birinci orada başladı. Eyni proqramla çıxış oldu. Bilirsiniz, hamımız qastrolu çox sevirik. Qastrolu çox sevirik. Çünki qastrolda biraz da dincəlirsən. Qastrolda biraz da dincəlirsən, biraz da... Başqa mühit, başqa mühitdir də, yəni onu mən heç kəsə başa salam bilərəm, yəni biz çox yaxşı bildik onu. Əslində o bilet alıb gedə də bilərik, amma o teatrdan, festivala getirir, kollektivdən gedəndə, axşam tamaşadan sonra yemək, istirəsində oturub, bəli, söhbət eləmək, demək, gülmək, bu gözəl bir prosesdir. İnşallah və yenə də görüntünüz varmı? Gəlin görüntümüzə də baxaq monitora. Deyirəm, gəl yavaş-yavaş başlayaq məşqələmizə. Yüngül şeylərdən başlayaq. Bax, meyvələrdən... Üç meyvə var, üçü də balam yeməli. Nə vədəsiniz? Meyvələrdən... Üç meyvə var, üçü də balam yeməli. Kimidir? Bilmirəm, xəbərim yoxdur. Onsuz da bizdə kamera var, hər şeyi çəkir, sonra baxarız. Çinim bulaşmış deyə təmizləyirəm.
He. Meyvelerden hansını tanıyırsan? Alma, banan, ananas, viski. Viski niye? Papa hemşire meyve takas veren de viski de getiriyorlar. Allah kahretsin. Bak. İyi sen. Yok çok sağ ol. Doydum hemen. Sağ ol, doydun koyara. Elifbanın birinci harfi A harfidir. Bak her bir Azerbaycanlı için A harfiyle başlayan müqəddəs söz hansıdır? Üç harfden ibarətdir. Bak, evvelli mən deyim, bilirsən? Aa, sən bilirsən? Bilirəm. Ben niye benden soruşursan? İstəyirəm ki sən de biləsən. Ben bilirəm. İstəyirəm ki indi sən deyəsən. Bak, üç harfden ibarətdir. A, N, Antalya. Antalya ne? Antalya'da ama orada aziz yerimdir mənim, gedirəm orada istirahat edirəm. Ha, yaxşı. Ha. İndi ikinci hərf. B hərfidir. B hərfi ilə başlayan, məsələn, nə söz? Bax, mamanın papasına nə deyirsən? Papa balqabaq deyir. Balqabaq niyə? Hə, mamanın papası bizə gələndə həmişə deyir ki, balqabaq, fıstır onu gəlsin. Çox insanlara parodiya eləmişsiniz, sənət adamlarını. Hı. Başqa-başqa insanları inciyən olur. İnciyən sizə tək və çox inci bax elə var ki, inci fikrini bildirib və salam. Küsülü qalanlar, nə bilim, olubmu? İndiyəcən küsüm. Biz durub çıxıb gedənlər. Yox. Yox, olmayıb. Əsas biz karifeyləri parodiya eləyəndə onları mütləq dəvət edirik bizim ofisə. Hı. Aha. Çaylı, konfetli falan beş mekanlı dəvətname və soruşuruq. Olar mı, yoxsa yox? Senariyi ilə tanış olurlar. Bu vaxta qədər deməyəcəm adını kimdir. Yəni, bir nəfər imtina eləyib. İmtina eləyib. Hə, deyib, xahiş edirəm, eləməyin. Qalan nə görürsünüzsə, hamısı şovdur. Hamısı şovdur. Bəli. Rafael bu məqamda bir sualım da var. Mən üzr istəyirəm, bir dənə də əlavə var. Sualınızı yadınızdan çıxartmayın. Elariz Məmmədoğlu ilə bizim çox gözəl münasibətimiz var. Çox, həm də çox vaxt deyirlər ki, bu Elar üzrə nəyəsi? İnciyər deyirəm, İnci zad eləmir, bir yaxın adamdır. Bir neçə konsert Elarizin heç adı da çəkilmədi. Elarizdən qeyb bizim işinə, müşri, qardaşımsa, məndən İncinsa. Niyə? Mənim adını çəkmişsiniz konsertdə. Amma mən sizə bir şey deyim. Əczaflar partiyasının müdürüyüm. Amma siz parodiya eləyəndən sonra bəzi insanlar da çox, daha çox məşhurlaşırlar. Bəli. Yəni ki, daha çox məşhurlaşırlar. Bəli, bəli. İstəyirsən nə deyirsən, deyir qardaşım. Orada mənim adımı çəkəyə, toylar artır əsələdir. Bəli, belə şeylər də olur. Sual veririz. Əlbəttə ki, çətindir bax. Əlbəttə ki, hər zaman insanları, məncə insanları ağlatmaq daha asandır. Nəinki insanları güldürəsin. Biz bəlkə yeganə aparıcısınız ki, son vaxtlar qonaqla sualları, fikirləri üst-üstə sürür, çünki siz bizim kolleqas. Bilirsiniz. Bu dəqiqə ağlamağa heç nə, bir dənə seriala bax, hazır dəyiş. Bir balaca bir hansısa bir verilişə bax, hazır dəyiş. Güldürmək və düşünərək güldürmək çox çətindir. Valla çox çətindir. Çünki ağlamağa bu dəqiqə o qədər meyillidirlər ki, gülmək çətindir biraz, güldürmək çətindir. Çətindir. Və bunu hər kəsdə bacarır. Şəxsən mən aktrisam, məndən soruşanda ki, bəzən deyirlər ki, gəl komediya filminə çəkil, bəzən deyirlər ki, getirəm. Mən bilirəm ki, eləyə bilər, amma bu mənim deyil. Mən özümü orada doğru görmürəm özümü. Görmürəm və bilmirəm indi çox qanarar olsa bəlkə də hardasa özümü gördüm. Hələ gözümü görmürəm. Hətta komediya çəkiləndə mütləq orada ciddi bir obrazda oluram ona görə. Bizə də deyirlər, məsələn, bizi güldür gərək də. Hə niyə güldürüm sizi? Bəlkə mən bacarmıram həyatda güldürməyi. Həm mən, şəxsən mən özüm, Rafael İskəndarov, hərdən zarafatlara düzgün reaksiya vermirəm. Biraz çatana qədər ki, mənə zarafat edir, biraz başqa zarafatı edirəm. Bir də olur ki, bizim səhnəciklərdən hansısa reprizləri bizə deyirlər. Hansı ki, təmiz unutmuşam, çoxdan yadımdan sonra fikirləşim, bu mənə niyə bilər? Dürə qardaş, öz dediyin sözləm. Hə, sonra başa düşdüm. Yaxşı. Radio,
Rabitə və Yüksək Texnologiyalar Nazirliyi əhalinin diqqətinə çatdırır ki, Naxçıvan Muxtar Respublikasında 10 dekabr 2014-cü il tarixindən açıq paketli rəqəmli televiziya yayımına keçilmiş və analog yayım dayandırılmışdır. 1 noyabr 2016-cı il tarixindən etibarən Bakı şəhəri və Abşeron yarımadasında, 1 dekabrdan isə Respublikanın digər ərazilərində də tam olaraq rəqəmli televiziya yayımına keçilməklə analog yayımlar dayandırılacaq. Hörmətli istifadəçilər, rəqəmli televiziya yayımına keçid sizə ölkənin istənilən ərazisində televiziya proqramlarının yüksək keyfiyyətlə, o cümlədən HD standartında qəbul olunmasına, təsvir və səs siqnallarının kənar maneələr və informasiya etkisi olmadan qəbul edilməsinə geniş imkanlar yaradacaq. Rəqəmli qəbul edicisi olmayan televizorlar üçün əlavə qurğunu istifadə haqqı təlimatla birgə poç şöbələrindən əldə etmək mümkündür. Rəqəmli yayım siqnallarını analog yayım üçün hazırda istifadə etdiyiniz antena vasitəsilə qəbul edə bilərsiniz. Əlavə məlumat almaq üçün 14-11 nömrəli qaynar xəttə zəng edin. Rafael bəy, bir şey də soruşmaq istəyirəm. Məsələn, suallarım çoxdur, çox heyif ki, vaxtımız gəlir, sonra çatır. Bəli. Qoracadı, hələ gör nə qədər vaxtımız var. Hə, bu deyəm. Nə yaxşı. Rafael bəy, bir şey də soruşmaq istəyirəm. Nə qədər bir şey dedim mən. Bir soruşmaq istəyirəm sizdən. Həyatınızda bax, son illər aldığınız ən... Qanarar. Yox, ən pis zərbə. Haradasın, başa düşdünüz mən nəyə görə bu sualı verirəm. Mən bu sualı Coşkun bəylə əlaqəli vermək istəyirdim ki, məsələn, onun yaşadığı o çətinlik, əlbəttə ki... Elə onda qaydaq sizin o birinci suala ki, elə o ən böyük stres o oldu mənim üçün. Ən böyük stres o oldu. Yəni, insanın ağlına gəlməyən başına gələr. Mən birinci bu xəbər alanda çox-çox uzaqda idim. Geri qayıtmaq var. Şey yaxşı qurtardı. Şükürlər olsun Allah. Bir məqamı da istəyir. Ağlada bilməz mən. Yox, mən çox da... Mən qonağımı ağlatıram, özüm ağlayıram. Gördüm, az qala ağlayırdım. Mən də ona görə diyandım biraz ki... Hə, amma kövrəldə... Hə. Bu, ürəkdən gələn... Çox qəribət ki, bu buranın bir aurası var. Elə ki, evdəyik. Hə. Doğrudan da Rafael bin oturmuşum, qonaq çağırmışım, danışırıq. Əlbəttə ki, keçmiş olsun. Allah, amin, amin. Heç kəsə göstərməsin. Doğrudan dostluq çox gözəldir. Və bəzən fikirləşirsən ki, ilah, mən bu insansız neyinəyərəm? Yəni, doğrudan da zaman, 26 il az deyil. Az yəni, deyil, hə? Bir günün ömrüdür doğrudan da. Ağrılı, acılı günlər o qədər olub. Belə deyə də deyirlər, quru çörə yiyən günlərimiz olub. Çətin günlərimiz olub, asan günlərimiz olub, xoş günlərimiz də olub. Artıq bizlərdən kimsə babadır, Coşkun. Ay, maşallah, bəli, Coşkun. Nəvəsi var, yəni gəlib bu məqama çıxmışıq. İstəyərdi ki, adam qocalığı da bir yerdə qarşılasın. Yəni, bu İnşallah. Təbii bir prosesdir. Əlbət. Biz bilirik ki, bu haçansa olacaq, haçansa bir ayrılıq olacaq, haçansa... Amma, yəni, gənə deyirəm, ağlıva gəlməyən başıva gəlir, gözləmirsən ki, belə tez ola. Və şükür Allaha ki, Allah onu qaytardı bizə. Oynamaq istədiniz ciddi bir obraz. Bu sualı elə çox tez-tez vermirlər. Bilmirəm nə qədər düzdür, nə qədər yox. Bunu efirə deməyim, heç kəsin ağlına da gələ bilməz ki, mənim fikrimdən keçir o. Hamımızın çox gözəl tanıdığımız Axırıncı Aşırım filmindəki qəmli obraz. Qəmli obraz, ay, necə maraq oldu. Mən son vaxtlar
internet vasitəsilə maraqlanıram. Baxıram və inanın ki, o qəmlonu axı sonra onun qohumları da çıxış eləyib ki, bizim atamız elə olmayıb. Bəli. Əslində elə olmayıb, əslində kasıb küsubə əl tutan bir insan olub falan. Mən bax həmən qəmlonu oynamaq istərdim, amma artıq sovet nöqtəyə baxışla yox, əslində həyatda olduğu kimi. Bir fakt, sonda bir fakt, səhv eləmirəmsə, 18 kişi onu öldürməyə cəhd görsədib eyni zamanda. Sonda otaqdan çıxıblar, qorxularından qadınlara deyiblər ki, qorxularından meydinə yaxın dura bilmirlərmiş. Deyiblər ki, gedin, görün, ölüb yoxsa yox. Yəni, internetə onun haqqında baxsanız, maraqlısınız, çox başqa bir insan olur. Yəni, obrazı yaratmasınız. Hə, mən çox böyük məmnuniyyətlə nədənsə beynimdən neçə vaxtı bunu düşünürəm. Nə Hamlet, nə filan beş məkən, sadəcə olaraq onu istərdim. Çox maraqlı olardı, çox əslində. Onu istərdim, yəni. Amma yəni, Müşfiqə də senarist kimi deyərdim və yaxud da ki, başqa hansısa bir rejissor ki, ciddi maraqlansın bu işlə. Mən böyük məmnuniyyətlə oynamaq istəyərdim. İnşallah. Olar yəqin ki, Rafael bəy. İnşallah. Əsas istəməkdir. İnşallah. Mən sizə çox minnətdarım gəldiyinizə görə. Çox minnətdarım ki, bu bir saat ərzində bizimlə bərabər oldunuz. Əslində siz sağ olun. Dəvətə görə sözün açığı çox bir veriliş, bir kanalın bir verilişindən sonra sözün açığı mən üzr istəyirəm çobudluğuma görə bir növ özümə söyüş qoymuşdum hər hansı bir verilişə gedməyə. Çünki çox xətrimə dəyici dərəcədə mən özüm Facebookda yoxam. Heç bir sosial şəbəkədə yoxam. Amma yazılanları dost-tanış göndərir mənə. Çox xoşa gəlməz, xətrə dəyici, təhqir olunacaq bir şey yox idi. Verilişlərin birində qonaq olduq Coşqundan və bir türk aktyorunu misal çəkdim ki, bizim janrda ona yaxındır. Əslində, hamımız da çox gözəl bilirik ki, həmən türk aktyoru çox söyüşdü, verilişləri var onun, tamaşaları var. Başladılar yazmağa ki, siz bir özünüzə baxın, bir ona baxın, sizin ona çatmağa hələ qərinələr var, illər var, o söz yadımdan çıxmıyor. Bizim insanlar dəhşətdir. O sözü ikinci dəfə dəyişdirəm həyatda. Bir Sünzalə xanımın mahnısında illər qərinələr günü. Bir də orada işitmişdim. Yəni, çox xətirə dəyicidim. Mən özüm qarşıma məqsəd qoymuşdum ki, mən bir də çıxmayacam heç bir efirə. Çünki istəmirəm, nə qədər olmasa sonradan yazırlar o sözləri. Mən sadəcə janrdan danışdım. Mən demədim ki, biz onu kimi... Bəli, o Türkiyədə sevilən bir aktyordur. Onun daha geniş kütlə tamaşaçısı var və qanararı da başqadır, belə deyək. Mən sadəcə stand-up janrından danışdım. Dedim ki, bizdə də var o janr. Biz Coşqunla Rafaeldə, estrada teatr olaraq bizdə də o janr var. O nədən irəli gəlir? Coşqun bir səhnədə və yaxud da mən bir səhnəcikdə 2-3 obraz oynayanda, Coşqun gedib əynini dəyişəndə və yaxud da Rafael əynini dəyişəndə, ya Coşqun tək qalır səhnədə, ya Rafael. Və o səhnəyə qalanda demirsən ki, oturub demirsən ki, iki dəqiqə gözləyin, Coşqun sən əynini dəyişsin, gəlir demirsən. Orada əksinə, yenə gülüş doğrusu anlar olmalıdır və biz onu eləyirik. Elə olur ki, 7 dəqiqə, 8 dəqiqə gözün ucu səhnə arxasındakı hazırdır, hə, o 7-8-i improvizasiya etsin, güldürürsən cəmatı. Bu da stand-up janrına aid. Elə şeylər yazdılar ki, o, mən gəlmək istəmirdim, amma sizin verilişə aid deyil. Çox sağ ol. Siz sağ olun, əslində dəvət elədiniz. Hələ doğrudan da ev şəraiti olduğuna görə hələ mən sizdən suallar da ala bilərdim. Yerimiz alın, yatın. Mən hərdən yol gəlmişəm. Doğrudur, Rafael bəy. Hərdən mən uşaqlara da deyirəm ki, burada qıraqdan bilmirəm o hiss olunur. Burada gözəl bir aura var. Hərdən deyirəm ki, qar yağsa birazdan. Yağır. Get, hə, artıq yağmağa başladı. Bu getmək lazım deyil. Bu hər bir şey var. Çayımız var, yeməyimiz var. Bir dənə yaxşı damaşnik verəsən. Onu mütləq gələn. İqtisadı o belə. Onu mütləq gələn dəfə. İnşallah. Çox sağ olun, Rəfəli bəy, gəldiyinizə görə. Siz sağ olun. Allah balanızı xoşbəxt eləsin. Sağ olun, cəmin balalara. Doğrudan da inşallah siz də baba olasınız. O gün qismət olsun inşallah. Çox sağ olun gəldiyinizə görə. Var olasınız, gözəl sənətkarımızsınız. Doğrudan da. Əgər bir sənət adamı bu qədər tamaşaçı onu sevirsə, kassadan biletlər gəlib alınırsa, sevilirsə, demək bu paylanmır. Yəni ki, gəlib tamaşaçı özü alırsa, bunu siz qazanmışsınız, Rafael bəy.
Var olasınız hər zaman. Çox sağ olun gəldiyinizə görə. Siz də sağ olun dəvətə görə. İlk növbədə mən bunu həmişə demişəm, deyirəm, deyəcəm də bir məsəl var, deyir, sənətkarı yaşadan xalqdır. Əgər gəlir, baxır, əl çalırsa, deməli, o yaşayır. Bəli. Biz boş sala oynamırıq. Allah xalqımızın sevgisini bizə çox görməsin. Allah xalqımızın ruhunuzun bol eləsin inşallah. Allah xalqımızı var eləsin. Bir daha hər birinizin, hər bir tamaşasının qarşısında baş əyirəm. Rafael müəllim, minnətdaram gəldiyinizə görə. Çox sağ olun. Dəyərli tamaşaçılarımız, biz davam edirik. Yenə